Ölkəmizdə köhnə avtomobillər dövriyyədən çıxarılacaq. Bunun üçün utilizasiya proqramı hazırlanıb. Bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyindən məlumat verilib. Bu yeniliyin dəqiq olaraq nə vaxtdan tətbiq ediləcəyi bilinməsə də, artıq proqramın icrası ilə bağlı bəzi detallar bəllidir. Azərbaycanda köhnə avtomobillər utilizasiya ediləcək. Bunun qarşılığında isə bu avtomobillərin sahiblərinə yeni maşınlar almaq üçün güzəşt ediləcək və ya onlara ödənişlər ediləcək. Bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Ekoloji Siyasət Şöbəsinin müdiri Rasim Səttərzadə məlumat verib. Onun sözlərinə görə artıq layihənin hazırlanmasının sonuncu mərhələsi icra edilir. Utilizasiya proqramının isə bu işi həyata keçirəcək şirkətlərin və təkrar emal müəssisələrinin cəlb edildiyi şirkətlər tərəfindən maliyyələşdirilməsi nəzərdə tutulur. Bunun üçün utilizasiya fondu yaradılacaq. Bu avtomobili təqdim etmiş şəxsə ödəniş də edə biləcək. Nazirliyin şöbə müdirinin sözlərinə görə vətəndaş ona təqdim edilən voucherlə yerli istehsal olan avtomobilləri daha ucuz qiymətə ala biləcək. Xarici istehsal olan yeni avtomobillərin alınmasına görə isə daha az məbləğ veriləcək. Utilizasiya proqramının əsas məqsədi ekologiyanın köhnə avtomobillərdən çıxan zərərli qazlarla çirklənməsinin qarşısını almaqdır. Proqramın hazırlanması sonuncu mərhələdə olsa da, nə zamandan etibarən tətbiq ediləcəyi və dəqiq olaraq hansı göstəricidə olan avtomobillərə şamil ediləcəyi hələ ki dəqiq deyil.